İlham Əliyevə səs vermək, övladlarımın ölümünə hökm verməkdir. İlham Əliyevə səs vermək, hüquq mühafizə orqanları yox, hüquq müdaxilə orqanlarına dəstək deməkdir. İlham Əliyevə səs vermək, bütün hüquqları pozulan insanlara haqqın yeməkdir. Təkdə təliflər yox, hər sahədə İlham Əliyevə səs vermək, qarətçi kontakt Tomah səs verməkdir. İlham Əliyevə səs vermək, üstümə göndərdiyi quldurların fəallaşmağına səs verməkdir. İlham Əliyevə səs vermək, özümüzün məhvi deməkdir. İlham Əliyevə səs vermək, Azərbaycan idmanının məhv olması deməkdir. Başda futbol olmaqla. İlham Əliyev, bəsdir bu xalqı aşağıladın, ələ saldın, axmaq yerinə qoydun, aldatdın. 14 ildir ki, mən sənə müraciət edirəm, bir qadının ananın hüquqlarını müdafiə edə bilməmsən. Yığmısan öz ətrafı cinayətkarları, rüşvətxorları, quldurları, saxtakarları Fuad Ələsgərov kimi və dövləti talayırsan. Bəsdir, son qoy, rədd ol, get. Lərə baykot demək, İlham Əliyevə səs vermək deməkdir. İlham Əliyevə səs vermək millətinə, ölkəsinə, dövlətinə xəyanət etmək deməkdir. İlham Əliyevə səs vermək övladının 10 il çəkdiyi zəhmətin zibil qabına atılması deməkdir.